Salam, mən Ağcabədi rayon Heydərəliyev mərkəzinin direktoru Məhsətin Musa. Biz mərkəz direktorları olaraq qərara gəldik ki, şeirdi, pozitiv ol challenge-ə biz də qoşulaq. Odur ki, mən də öz şeirlərimdən birini sizlər üçün səsləndirəcəyim. Elə şirin ağrısansın, istəmirəm ki, bitəsən. Qapayaram gözlərimi, gəlib dilimdə bitərsən. Dua kimi pıçıldaram, adını hər səhər, axşam. Sən mənim zəif damarım, sən sarıdan biraz boşam. Aldanma sərt duruşuma, yaşayıram veyil veyil. Bu yazını mən yazmadım, bozmaq da əlimdə deyil. Həsrətin də məlhəm mənə, dərdi şirin eyləyənim, məni haqqa çatdıranım, məni dərviş eyləyənim. Bu səfərin mənzili yox, yollar uzun, yollar yeni. Qoy bir az da uzaqlaşım, bir az da çox sevim səni. Bəli, bu aralar elə məsafədən sevmək, uzaqdan sevmək yaxşıdır. Evdə qalın, sağlam qalın, şeir deyin, pozitiv olun. Mən estafeti Samux rayon Heydər Əliyev mərkəzinin direktoru Nuranə xanıma ötürürəm.